Salam hörmətli izləyicilər. Bugün təlim saatının növbəti buraxılışıdır. Mənim adım Qurbanzadə Aynürə. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun Sahibkarlara Xidmət Departamentinin təlim və konsaltinq şöbəsinin baş mütəxəssisi. Bugünkü mövzumuz qida məhsullarının qablaşdırılması və etiketlənməsi zamanı qida təhlükəsizliyinə dair tələblərdir. Nəzərinizə çatdırmaq istəyirəm ki, gələn ilin 1 yanvar tarixindən etibarən qida təhlükəsizliyi haqqında qanunun qüvvəyə minəcək və buna görə də bugün verilən məlumatlar, yəni ki, etiketlənmə və qablaşdırma haqqında verilən məlumatlar sırf olaraq bu qanunun 17-ci maddəsinə olaraq istinad olunacaq. Başlayaq. Deməli, qablaşdırma materialları nədir? Qida məhsullarına istehlak görünüşünü verən, onları tam və yaxud da ki, qismən qoruyan, məhsulun tərkibini açılmamış və yaxud da ki, tamlığı pozulmamış vəziyyətdə qorunmasını təmin edən, daşıma vasitəsi kimi istifadə olunan taralara deyilir. Ümumiyyətlə, qablaşdırma materiallarının funksiyası çoxdur. Çünki qida məhsullarının istehsalı zamanı, yəni ki, qida tam hazır olan kimi, biz onu istehlak edə bilmirik və yaxud da ki, daşıya və təyinata görə daşıya və təyinatına çatdıra bilmirik. Beləliklə, qida məhsulların qablaşdırma materiallarının bir neçə funksiyası var. Onlardan qida təhlükəsizliyi təmin edilməsi, keyfiyyətin təmin edilməsi, marketing funksiyası, informativ funksiya və digərləri. Qida təhlükəsizliyi funksiyası ondan ibarətdir ki, qablaşdırma materialları və tara daxilində olan qida məhsulları xaricdən təsir edən qüvvələrdən qorumasını təmin edir. Keyfiyyət funksiyası ondan ibarətdir ki, qida məhsullarının keyfiyyət parametrlərini qoruyur. Misal üçün, şüşə tara və daha möhkəm materiallardan istifadə olunmuş taralar qida məhsulların tamını, qoxusunu daha çox qoruyur. Onların istifadəsi zamanı keyfiyyət parametrləri daha uzun müddət saxlanılır. İnformativ funksiyası ondan ibarətdir ki, bizə lazım olan məlumatlar etiket vasitəsilə qida məhsullarının üzərində əks olunur. Marketing funksiyası ondan ibarətdir ki, qida məhsullarının üzərində onların parametrləri və yaxud da ki, digər çeşidlər, məhsulun digər çeşidləri üzərində əks etdirə bilər. Daşınma funksiyası, misal üçün daşınma taraları, qida məhsullarının daşınması, saxlanması və anbarlanması zamanı istifadə olunur. Qablaşdırma materialları və taralar ümumiyyətlə bir neçə kriteriyalara görə təsnifata bölünür. Hazırlama texnologiyasına görə, materialına görə, tərkibinə görə, yəni ki, daxilində hansı məhsullar saxlanılacaq, istehsal texnologiyasına görə, yəni birbaşa istehsal olunur və yaxud da ki, qida məhsullarının istehsalı zamanı artıq tam olaraq istifadəyə uyğun olacaq. Misal üçün, plastik qablaşdırmalar, plastik butulkalar PET şəklində qida məhsullarının fabriklərinə daxil olur və artıq dolum zamanı onlar isti hava vasitəsilə şişirdilir, formasını tam alaraq qablaşdırılır. Yəni, qida məhsulları daha çox içkilər, qazlı və qazsız, süd məhsulları ola bilər, onlara yəni ki, artıq istehsal zamanı qablaşdırılır. Konstruksiyaya görə onlar yəni ki, tam və yaxud da ki, bir neçə konstruksiyadan ibarət ola bilər. Təyinata görə
taralar və qablaşdırma materialları bir neçə növə bölünür. Onlar istehlak tarası və qablaşdırılması, istehsal tara və qablaşdırma və susi ya konservləşdirmə tarası və daşınma. İstehlak tarası və qablaşdırılması artıq hazır məhsulun bir hissəsi sayılır və satış üçün nəzərdə tutulur. Və ayrıca bir daşıma vahidi kimi daşına bilməz, uzun məsafələrə daşına bilməz. Mütləq ki, onun daşınması zamanı daşınma tarasından istifadə olunsun. İstehlak tarasına və yaxud qablaşdırma materiallarına, bükmə materialları, müxtəlif qablar daxildir. Daşınma tarası, daşınma vasitəsilə istifadə olunan daşınma vahidi sayılan bir qablaşdırma və yaxud da ki, taralara deyilir. Onlara aid etmək olar paletləri, karton qutuları və yaxud da ki, taxta qutuları. Onu da nəzərə almaq istəyirəm ki, istehsal zamanı daha çox plastik materialdan olan daşınma taralarından istifadə olunur. Taxta taralar qadağan olunur bəzi beynəlxalq standartlara görə, çünki onlar özləri çirkləndirici rolu oynaya bilər. İstehsal taraları səhx daxili zavod arası, zavodlar arası və zavod daxili daşınmaların, abarlamanın yerləşdirmənin məqsədi ilə istifadə olunur. Bunlar da çox vaxtı palet, qutu və yaxud da ki, digər tara şəklində olunur. Dediyim kimi, onların da materiallarına diqqət yetirmək lazımdır ki, onlar istehsal zamanı çirkləndirici rolu oynamasınlar. Qablaşdırma materialları hazırlanmış materialdan da bir neçə çeşidə bölünür. Ən çox istifadə olunan karton və kağız qutuları, qablaşdırmaları şüşə, metal materialından olan plastik və kombinə olunmuş qablaşdırma materiallarıdır. Onlardan kağız və karton erqonomika baxımından daha yüngül, kompakt və ekoloji cəhətdən təmiz qablaşdırma materiallarına aid edilir. Biz onları etiketlər, qablaşdırma, bükmə materialları kimi kağız, paketlər, stəkanlar, boş qablar, karton qutu şəklində görə bilərik. Kağız və kartonun istifadəsi ən çox qənnadi məmulatların qablaşdırılması zamanı istifadə olunur. Bir də ki, ictimai əşyada. Onu da qeyd edeyim ki, onların bir sıra mənfi cəhətləri də var. Onlar qida məhsullarının keyfiyyətini daha az müddət saxlamağa gücünə malikdirlər. Çünki onlar xoşa gəlməz qoxuları, yəni ki, ətrafdan olan qoxuları tez qida məhsullarına tez keçirdirlər. Və daha bir mənfi cəhəti onların yüksək qiymətidir. Maddi cəhətdən yüksək xərc tələb edir. Şüşə qablaşdırma. Qablaşdırma növlərindən ən ekoloji təmiz və qida təhlükəsizliyi baxımından təhlükəsiz qablaşdırma növlərinə aiddir. Ən çox spirtli və spirtsiz içkilərin qablaşdırılması, süd məhsullarının fərqli sosların qablaşdırılmasında istifadə olunur. Onların da müsbət cəhətləri ilə yanaşı mənfi cəhətləri də var. Onlar məhsulların erqonomikası, tez sınma qabiliyyətinə malikdirlər. Yəni ki, onlar hansısa bir xarici təsirlər altında tez sına bilərlər. Həm də ki, onların çəkiləri belə
böyükdür. O baxımından onların daşınması və saxlanması da daha çox maddiyyat tələb edir. Və ümumiyyətlə araşdırmaya görə şişə qablara qablaşdırılmış məhsulların 30%-ni elə qablaşdırma təşkil edir. Bu da onun çəkisinə daşınması zamanı da təsir edir. Plastik qablaşdırma materialları ən çox yayılmış qablaşdırma materiallarındandır. Çünki onlar digərlərinə nisbətən daha ucuz və daha az çəki tutur. Ona görə də onlar geniş yayılıb. Amma ona da nəzər yetirməliyik ki, istifadə olunan plastiklərin hamısı zərərsiz deyillər və insan orqanizminə böyük bir zərər vura bilərlər. Misal üçün, əgər şüşə qablaşdırma içərisində olan qida məhsulları günəş şüalarından qoruma gücünə malikdirsə, plastik asanlıqla şüanı keçirdir və belə deyək, plastikin tərkibində olan zərərli maddələri qida məhsullarına keçirdə bilər, yəni ki, miqrasiya prosesi həyata keçir. Miqrasiya kimyəvi maddələrinin başqa bir maddələrə keçməsi deməkdir. Misal üçün, plastik qablarda bisfenol A kimyəvi maddəsi mövcuddur ki, ABŞ-da aparılmış tədqiqata görə böyük insanların orqanizmində 95% insanlarda bisfenol A aşkar olunmuşdur. Bu da insan orqanizmini böyük bir təsir göstərir, mənfi bir təsir göstərir. Dediyim kimi, metal qablaşdırmaların bir sıra müsbət cəhətləri var. Qida məhsullarının uzun müddət saxlanması. Mənfi cəhətləri kimi qeyd edə bilərik ki, həm düzgün olmayan texnologiya zamanı və yaxud da ki, xarici təsirlər altında baş verən deformasiyalar nəticəsində bir sıra problemlər yarana bilər. Misal üçün, qablaşdırmanın bambajı həyata keçə bilər və yaxud da ki, gözə görsənməyən məhsulun toksinlərlə zənginləşməsi və digər mənfi təsirlər. Və kombinə olmuş materiallar. Onlar, yəni bir neçə materialın birləşməsi olaraq istifadə olunur. Misal üçün, bu grup qablaşdırma materiallarına blisterlər, kartonlar, polimer örtüklərdən tiskin qablaşdırma, kağız, tetrapark, folqa və polietilendən olan qablaşdırma materialları aid etmək olar. Bu növ qablaşdırma materialları qida məhsullarının daha uzun saxlanması və xarici təsirlərdən daha effektiv qorunmasını təmin edir. Bir növ qablaşdırma materiallarını da əlavə edək, yəni ki, yeyilə bilən qablaşdırma materialları. Onlara zülal qılaflarını deyə bilərik ki, onlar həm kolbasa məmulatları, misal üçün, qorunması üçün istifadə olunur, həm də ki, yeyilə bilir. Yəni ki, vahid bir qida məhsulları kimi istifadə olunur. Bir də ki, hər birimiz çox sevdiyimiz dondurmada istifadə olunan vafli stəkanlar da, belə deyək, qablaşdırma materiallarının bir növüdür. Yeyilə biləcək qablaşdırma materialı sayılır. Qida qablaşdırmalarına olan tələblər.
Çivdə qablaşdırılması qida ilə qarşılıqlı təsir göstərməyəcək materiallardan hazırlanmalıdır. Ümumiyyətlə, istehsala başlamazdan əvvəl məhsulun xasiyyətlərini nəzərə alaraq, ümumiyyətlə, xüsusiyyətlərini nəzərə alaraq qablaşdırma da seçilməlidir. Biz nəzərə almalıyıq məhsulun turşuluğunu, dolum temperaturunu və bu kimi xüsusiyyətləri nəzərə almalıyıq. Qida məhsulu işığa həssasdırsa, qablaşdırma materialı işıq keçirməməyi gücünə malik olmalıdır. Dediyimiz kimi, şüşə materiallar bu funksiyanı yerinə yetirir. Şüşə daha şüşə materialı tünddürsə, bu funksiyanı daha yaxşı yerinə yetirir. Və buna həm bu funksiyanı həm də plastik materiallarda əlbəttə ki yerinə yetirə bilər. Onlar işığı keçirməməlidir və daha keyfiyyətli materiallardan istifadə olunmalıdır. Qida məhsulu qaza həssasdırsa, qida modifikasiya olmuş atmosferdə qablaşdırılıbsa, qablaşma materialları qaz keçirməməyi gücünə malik olmalıdır. Misal üçün, bəzi qidaların qablaşdırılması zamanı inert qazlardan istifadə olunur. Bunlar azot və karbon qazıdır ki, onlar oksigenə nisbətən daha qida məhsullarını daha uzun müddət saxlamağı bacarır. Ona görə də bu texnologiyadan istifadə olunursa, qablaşdırma daha hermetik olmalıdır ki, bu qazlar buraxılmasın. Qida məhsullarını mümkün qədər təzə vəziyyətdə, daha təhlükəsiz və daha uzun müddətə saxlamaq üçün yeni texnologiyalardan istifadə olunur. Dediyimiz kimi, bu inert qazların istifadə olmasıdır, vakum qablaşdırmanın istifadə olması və bu kimi digər qablaşdırma növləri. İstifadə olunan materialların sanitariya gigiyenik göstəriciləri icazə verilən normadan artıq olmamalıdır. Misal üçün, hansısa bir qablaşdırma materiallarının kimyəvi tərkibi icazə verilən miqdarda olmalıdır ki, qida təhlükəsizliyi baxımından insan orqanizminə zərər yetirməsin. Mexaniki göstəricilərə davamlı olan materiallardan istifadə olunmalıdır. Dediyim kimi, misal üçün biz tənəkə və yaxud da ki, digər metalik materialları daha bərk, daha mexaniki dəyişikliklərə qüvvətli sayırıq. Amma elə materiallar var ki, onlar mexaniki zərbələr aldıqca deformasiya uğrayırlar və onun nəticəsində kimyəvi çirklənməyə səbəb ola bilir. Kimyəvi müvəqqəmilət göstərən materiallardan istifadə olunmalıdır. Deyim ki, cavab verməlidir o parametrlərə, korroziyaya qarşı, oksidləşməyə qarşı davamlı olmalıdır. Hava sızdırmaları, dediyim kimi, bunlardakı rütubət və nəmliyin göstəriciləri ola bilər. Rütubət və nəmliyi keçirməməlidir. Etiketlənmə haqqında danışaq. Etiketlənmə qida və yem məhsullarının üzərinə qablaşdırma materiallarına, qida və yem məhsulunu müşayiət edən və ona aid olan sənədlərə, yaddaş vərəqlərinə, yapışdırılan vərəqlərə vurulan, istehsalçı üçün məhsul və istehsalçı barəsində informasiya verən mətn, nişan və digər simvol və nişanlar sayılır. Qida məhsullarının etiketlənməsi zamanı ən vacib olan məlumatlar bunlardır. Qida məhsulunun adı. Qida məhsullarının etiketlənməsi zamanı adı tam olaraq qeyd olunmalıdır. Əgər, misal üçün, ön etiketlənməsində qısa yazıla bilərsə, tutaq ki, hansısa bir şirniyyat növüdür, qənnadı bir məhsuldur,
Çeyrek dadlı. Yəni ki, üzərində qısa olaraq çeyrek yazılsa da, onun əsas etiketleme hissəsində onun belə çeyrek aromalı və yaxud da ki, içərisində çeyrek hissələri varsa, onlar qeyd olunmalıdır. Və qida məhsulunun emal növü tam olaraq açıqlanmalıdır və aydın şəkildə yazılmalıdır. Qida və enerji dəyəri. Qida dəyəri dedikcə, qida məhsulunun tərkibində olan zülal, yağlar və karbohidratlar qeyd olunmalıdır. Onlar məhsulun 100% faiz nisbətinə görə və yaxud da ki, 100 qramına görə qeyd olunur. Enerji dəyəri dediyim kimi 100 qram və yaxud da ki, 100% dəyərinə görə qeyd olunur. Enerji dəyəri kilojoul və yaxud da ki, kilokalori şəklində qeyd olunur. Tərkib hissəsi. Qida məhsullarının tərkib hissəsi tam olaraq qeyd olunmalıdır. Yəni ki, qida məhsulunun istehsalı zamanı hansı ingredientlərdən istifadə olunubsa, hamısı qeyd olunmalıdır. Ən yüksək dozası olan məhsuldan ən aşağı dozada olan məhsula qədər sıramadan getməlidir. Miqdarı. Qida məhsul miqdarı brutto və netto formatında qeyd olunur. Yəni ki, qablaşdırma və qablaşdırmasız nə qədər tutumu mövcuddur. Keyfiyyət göstəriciləri. Dediyim kimi, bu organoleptik göstəricilər ola bilər. Misal üçün, əgər bu məhsul çeyrək dadlıdırsa, aromadan istifadə olunubsa, çeyrək aromalı qeyd olunmalıdır. Və yaxud da ki, sırf çeyrək meyvəsindən istifadə olunubsa, onu mütləq qeyd olunmalıdır. İstehsal tarixi, yararlılık müddəti və saxlama şəraiti. Bunlar belə deyək də ayrı-ayrı anlayışlar olsalar da, amma bir-birindən çox asılıdırlar. Çünki bir neçə tarix yararlılık müddəti qeyd oluna bilər. Yəni istehsal tarixinə görə müəyyən bir şəraitdə saxlamalı və misal üçün bir neçə saxlama şəraiti qeyd olunarsa, onlara uyğun bir neçə yararlılık müddəti qeyd olunur və yaxud da ki, məhsul açıldıqdan sonra onun yararlılık müddətinin də qeyd olunması çox vacibdir. Deməli, tərkibindəki allergenlər. Bildiyimiz kimi, təsdiq olunmuş bir sıra allergenlər mövcuddur. Onlar süd məhsulları, yumurta, dəniz məhsulları, paxlalar və xardal və digərləri. Onlar ayrıca bir sətir kimi aydın şəkildə yazılmış qeyd olunmalıdır. Və yaxud da ki, belə deyək də, ayrıca bir işarə kimi qeyd olunmalıdır. Qida məhsullarının mənşəyi. Əgər Azərbaycan Respublikasında istehsal olunubsa, yəni ki, artıq istehsalçı barədə məlumat yerində qeyd olunmalıdır. Əgər ixal olunubsa, müvafiq məlumatlar verilməlidir bu barədə. Həm də ki, məhsulun heyvan mənşəli və yaxud da ki, bitki mənşəli olması da qeyd olunur. Deməli, istehsalçının adı və ünvanı mütləq yazılır və yaxud da ki, onun hüquqi ünvanı qeyd olunmalıdır və istehsal yeri də mütləq qeyd olunmalıdır. İstehsal və yaxud da ki, emal növü. Bunlara biz termiki emalı qeyd edə bilərik. Ümumiyyətlə, əgər bu ilkin istehsal məhsuldursa, hansı proseslər keçməsi barədə qeyd olunmalıdır etiket üzərində. Bitkilərin
Bir de ki istifadə qaydaları. Bildiyimiz hər bir məhsulun öz istifadə qaydaları var. Xüsusi, əgər hansısa bir xüsusiyyətə malikdirsə, bu məlumatlar qeyd olunur. Əlavə olaraq, Azərbaycan Respublikasına idxal olunan və yaxud da ki, Azərbaycan Respublikasında istehsal olunmuş məhsullar içərisində genetik modifikasiya olunmuş orqanizmlər daşıyırsa, onlar mütləq şəkildə qeyd olunmalıdır. Onlar aydın şəkildə və yaxud da ki, ayrıca bir simvol, nişan kimi qeyd olunur. Uşaq və pəhriz qidalarının etiketlənməsi zamanı aşağıdakı qaydalara riayət eləmək lazımdır. Pəhriz qida məhsullarının etiketlənməsi zamanı pəhriz qidası olması qeyd olmalıdır və istifadə qaydaları əks olmalıdır. Əgər qida məhsulu açıq şəkildə realizasiya olunursa, ona bir əlavə olaraq sənəd kimi təqdim olmalıdır istehlakçıya. Körpələrin və erkən yaşlı uşaqların qidalanması haqqında Azərbaycan Respublikası Qanunun 7.3-cü maddəsinə əsasən uşaq qidalarının etiketlənməsi zamanı aşağıdakı qaydalara riayət etmək lazımdır. Üzərində MTA nişanının şriftinin kiçik olmadan uşaq qidası yazılmalıdır, yəni ki, böyük şriftlə qeyd olunmalıdır. 6 aylığa qədər körpələr üçün nəzərdə tutulmuş pəhriz qidalarında məhsulun məqsədli təyinatı barədə dəqiq göstərişlər, onun tərkibi, xüsusiyyətləri və istifadə üzrə məsləhətlər qeyd olunur. İstifadəsi məsləhət görülən yaş qrupu qeyd olunmalıdır. Bir də ki, istehlak qablaşdırılması açıldıqdan sonra saxlama müddəti və şəraiti barədə məlumat. Qida məhsullarının etiketlənməsi aydın şəkildə oxunabilən olmalıdır. Başa düşülən formada təqdim olunmalıdır. İdxalçılara xəbərdarlıq etmək istəyirəm. Deməli, dediyim kimi, yanvarın birindən qüvvəyə minən qanunvericiliyə əsasən Azərbaycan Respublikasına idxal olunmuş qida məhsullarının üzərində bütün məlumatlar Azərbaycan dilində olmalıdır. Yəni, əgər başqa bir dildə məlumatlar göstərilibsə, mütləq ki, üzərində Azərbaycan dilində də məlumatlar əlavə olunsun. Bu əslində yerli istehsalçılara da aiddir. Hərdən yanlış fikir, istehlakçılarda yanlış fikir yaratmaq üçün Azərbaycanda istehsal olunmuş məhsulların qablaşdırılması üzərində başqa dillərdə məlumat verilir ki, belə deyək də, idxal məhsulu kimi onu nümayiş etdirmək məqsədilə. Bu da yəni qanunvericiliklə tənzimlənilir və bu tələbi pozan şəxsləri inzibati məsuliyyət gözləyir. Qida məhsullarının etiketlənməsi zamanı həmin qida məhsullarına xas olmayan təsir və xassələri göstərilməməlidir. Yəni ki, hansısa bir məhsul başqa bir xassəyə malik deyilsə, onun orada qeyd olunması qadağandır. Eyni xassəli oxşar qida məhsullarının hər birinə məxsus xassələri xüsusi xassələr kimi təqdim etmək qadağandır. Bu da yəni bazarda sağlam rəqabətin saxlanması üçün nəzərdə tutulub, belə deyək də, eyni xassəli məhsullar istehsal olunursa başqa-başqa istehsalçılar tərəfindən insanlara yanlış təsir göstərməmək üçün bu əlavə məlumatları, yəni ki, yanlış olan məlumatları qeyd etmək olmaz. Hər hansı bir qida məhsulunun etiketində həmin məhsulun insan xəstəliklərinin qarşısını alması, müalicəvi xüsusiyyətlərə malik olmasını qeyd etmək qadağandır. Bu da dediyim kimi, bazarda sağlam rəqabətin saxlanması üçün
istifadə olunur. Bugünlük bu qədər. Sualınız varsa müraciət edə bilərsiniz. Keçək sual-cavab rubrikamıza. Deməli, birinci sualımız Gülnar Behbudovadan. Hansı növ qablaşdırma materiallarını tövsiyə edirik və sağlamlıq və təhlükəsizlik baxımından bunu soruşur izləyicimiz. Deməli, belə deyək də, təyinatından istifadə, təyinatından asılı olaraq saxlama müddətindən asılı olaraq demək olar ki, bütün qablaşdırma materiallarından istifadə etmək mümkündür. Əsas odur ki, onlar qida təyinatlı olsunlar, keyfiyyətli materiallardan hazırlanmış olsun, xarici təsirlərə davamlı olsunlar. Düzdür, qeyd etdiyim kimi, şüşə materialları daha qida təhlükəsizliyi ilə daha təhlükəsiz və ekoloji cəhətdən təmiz sayılır. Növbəti sualımız Aynur Əliyevadan ünvanlanıb. Qablaşdırma zamanı qida məhsullarının saxlanması üçün istifadə oluna qeyd etdiyiniz maddələri ümumiyyətlə insan orqanizmi üçün sağlam və təhlükəsiz hesab etmək olarmı? Yəqin ki, sual inert qablardandır. Bəli, yəni ki, inert qazlar bu çox vaxt karbon qazı və azot istifadə olunur. Onlar da ki, havanın bir tərkib hissəsi sayılır. Sadəcə oksigenə nisbətən onlar qida məhsullarını daha uzun müddət saxlanmasını təmin edirlər. Digər bir sual Aynur Əliyeva xanımdan. Etiketlənmənin Azərbaycan dilinə olmaması məhsulun keyfiyyətinə şübhə yaradırmı? Məhsulun keyfiyyətinə şübhə yaratmasa da, amma bir istehlakçı kimi adam öz dövlət dilində məlumat almaq istəyir. Misal üçün, hansı bir istehlakçı alıcı xarici dil bilmirsə, yəni ki, onun o məhsul haqqında məlumat alması qeyri-mümkün olur. O baxımından, bəli, yəni ki, məhsulun hardasa keyfiyyətinin aşağı olması qeyd edilir, göstərir. Suallarınıza görə çox sağ olun, diqqətinizə görə minnətdaram.